Sumqayıtın 18-ci mikrorayonunda 22 yaşayış binası və 1 qazanxana var. Öyrəndik ki, binalardan 13-ü hələ istiliklə təmin edilməyib. Çəkiliş apardığımız 20, 21 və 22 sayılı binalarda yaşayan sakinlər də oxşar aqibətdən, istiliyin olmamasından əziyyət çəkirlər. Dəfələrlə Sumqayıt şəhər istilik idarəsi ilə əlaqə yaratmağa çalışsaq da bu qisməti olmadı, əlaqə yaratmaq mümkün olmadı. Körpə uşaqlar var evdə və nəzərə alsaq yaşlı adam var evdə. Bütün bunları biz artıq özlərimizə düşən məsələləri həll etməyə çalışırıq. Xüsusilə elektrik radiatorlarla evi istitməyə çalışırıq. Təbii ki, bunun da ödənişi, yəni bəlli məsələdir, limit falan. Yəni bu da vətəndaşın öz üzərinə düşür. Samir bəy, sizdə hal-hazırda evdə istilik sistemi hansı vəziyyətdədir? Yoxdur demək olar. Yoxdur. İstilik yoxdur. Radiatorlara istilik verilmir. Xeyr, buz kimidir radiatorlar. Ümumiyyətlə sizin binada sistem var. Var, bəli. Yəni 3 ildir qoşublar sistemi, 3 ildir işləyir, amma bu ildən ayın 15-dən buraxmalıydılar, amma hal-hazırda indi yoxdur. İstiliksiz qalan ailələr məcburiyyətdən evdə qaz sobası və ya elektrik radiatorları istifadə edirlər. Bu da xərcləri artırır. Pis isə odur ki, çəkilən xərc faydasız olur. Mənzil normal isinmir. Hani ayın 15-dən verir mən? İşte görsən çoğunu. Biz evdə vəziyyətimizə bax. Bu istilik varsa niyə vermirlər Ayxalan qurban bunu? Biz də insanıq, biz də yazığıq. Yaşlı adama, mənim giyimimə bax. Gör neçə dənə giyinirəm aldım. Məsələ ilə bağlı aidiyyatı üzrə əvvəlcə vətəndaşların ən çox şikayət ünvanladıkları 19 sayılı mənzil kommunal sahəsinə üz tutduq. Buradan bildirildi ki, istiliklə bağlı müraciətlər onlara aid olmadığından vətəndaşları Sumqayıt istilik sistemləri istismar sahəsinə yönləndirirlər. İstilik sistemlərini qoşmuşuq, onu etap-etap istiliyin temperaturasını qaldırırıq və qazanları da etapla qoşuruq istiliyə. Məsəl üçün ikisini qoşuruq. Ucu artıq biz bunu tənzimliyə, sonra üçüncü qazanı qoyduq. Mən şikayət olunan yerdən bildirmək istəyirəm ki, ora verilmir istilik deyil. Yox, ola bilməz istilik verilməsin. İstiliyi verilir. Prosto bunu tənzimliyə bir həftə ərzində tam istiliyin sisteminə biz çıxırıq. Həmin 18-ci mikroyonda dediyim o 22 binanın hamısı tam istiliklə təmin olacaq. Ümumiyyətlə, Sumqayıtda 8 modul tipli daşdan olmaqla 24 qazanxana fəaliyyətdədir. Bu isə mənzil fonduna aid 1361 binanın istiliklə tam təminatına bəs etmir. Əlavə 30-35 qazanxananın tikintisinə ehtiyac var. Qeysər İmanov, Rövşən Ağalarov, Samir Oruc, Xəbərlər.